Yaxın vaxtlarda Azərbaycanda ay 92 markalı benzin və dizel bahalaşacaq. Bu barədə Bakinski Burila Telegram kanalı məlumat yayıb. Bildirilir ki, qiymət artımı çox olmayacaq. Eyni zamanda qeyd olunur ki, ay 92 markalı benzinin keyfiyyəti yüksək deyil və nisbətən ucuzdur. Xatırladaq ki, hazırda ölkədə ay 92 markalı benzinin 1 litrinin pərakəndə satış qiyməti 1 manat, dizelinki isə 80 qəpikdir.